Avqustun 7-sində Mərdəkan qəsəbə çimərliyində oğurluq baş verib. Ölkə TV xəbər verir ki, Daxili İşlər Nazirliyindən verilən məlumata görə hadisə zamanı bir nəfərin çantasından 2000 manat, 3000 manat dəyərində 2 ədəd mobil telefon, ona məxsus BMW markalı avtomobildən 35000 manat dəyərində qızıl saat və 5000 manat dəyərində mobil telefon oğurlanıb. Şübhəli bilinən Bakı şəhər sakini əvvəllər məhkum olunmuş şəxs saxlanılıb. Faktla bağlı araşdırma aparılır. Kaçmaz rayonunda maraqlı hadisə baş verib. Hadisə şahidləri Bakı Füsin qaynaq xəttinə məlumat veriblər ki, Nabran istirahət mərkəzində istirahət edən gənc xanım həkim bir nəfəri ölümdən xilas edib. O, huşsuz vəziyyətdə olan bir nəfərin ürəyini 25 dəqiq ərzində masaj edərək onu həyata qaytara bilib. Adı Aygün olan həmin xanım Bakıda təcili yardım stansiyasında işləyir. Hazırda məzuniyyətdədir və məzuniyyətdə olarkən ölüm ayağında olan bir nəfəri ölümdən xilas edib.